Yəni, necə istəyirdi bu günlər? Bəli, çox istəyirdi. Sən baxa bilərsən, gələn həftə hava necə olacaq? Baxım, deyirsən. Bax da bax. İsti olacaq ya da nə olacaq, gəl bir dənə, yaxşı. Enerji bir dənə yığım. Gönül ver, enerji bir dənə. Sel daşacaq. Bir həftə, yəni, soyuq olacaq, küləkli olacaq, sel daşacaq, Sabina. Yox, yox, sən baxa bilməsən heç nə. Gəl bürclərə baxaq. Dur, bezdirdin məni. Bürclərə baxaq. Qoçlar, kimsə sizə əl uzadacaq və siz o əli tutmaq istəsəz də tuta bilməyəcək. Buğalar, ulduzlar sizə tövsiyə edir ki, axırıncı gücünüzü toplayıb, axıra kimi mübarizə aparasınız. Yıxılmadım, ayaqdayım, dərdlərimlə baş başayım. Zalimlərə, kötülərə, yenilmədim buradayım. Əkizlər, bugün yeməyinizə diqqət edin. Çünki ulduzlar sizə Ferdusi olmamaq tövsiyədir. Ferdusi, yeməyi. Məndən indi yemək zat yiyə bilmir. Ac qalır, ancaq məndən danışanda yemək zat. Hərçənglər, musiqisiz bizim həyatımız heç nədir. Ulduzlar sizə deyir ki, harada olsanız da musiqi sizinlə olacaq. Şirlər, ulduzlar sizi ad gününüzü təbrik edir. Happy birthday, happy birthday, happy birthday, happy birthday. Happy birthday to you. Cavan. Happy birthday, happy birthday. Qızlar, səyahətə gedəndə çox əşyalar özünüzlə götürməyin. Qırx adın ədə çimadan, too much. Dərəzilər, siz bir gün dost itirə bilərsiniz, amma ümidinizi heç vaxt itirməyin. Əqrəblər, biz hamımız bilirik ki, siz özünüzü çox istəyirsiniz, amma bugün ulduzlar sizə məsləhət görür ki, özünü sevməkdən vazgeçəsiniz. Aynadakı yüzünün qarşılığı benim, aynadakı yüzünə sikir. O adamlar, yaşınıza baxmayaraq, ürəyiniz həmişə cavan qalacaq. Neçə yaşınız var? Mənim 75. Sizin neçə yaşınız var? 15. 94. Hadi, əksin, səsimi de, onu sözümə, ondan soruşma, heç nə soruşmundan. Oğlaqlar, ulduzlar sizə deyir ki, siz yaman bəkarsınız. Dur lan, nə olur? Süleyman abidən sənə salamlar var. Dolçalar, ulduzlar deyir ki, hər şey qaydasındadır. Xəstə evə buraxılır, hər şey qaydasındadır. Qaydasındadır. Buyurun.
Balıqlar, ulduzlar sizə tövsiyə edir ki, yaxınlarınızı mütləq əyləndirəsiniz.